Avtosistem ehtiyat hissələri mağazasında yeni il hədiyələri. 5 yanvar tarixinə qədər bu mağazadan 200 manat və daha yuxarı məbləğdə alış-veriş etmək sizin üçün həm də bir şansdır. Bu müştərilər etibarlıq müddəti 6 ay olan alış-veriş kuponu əldə edə biləcəklər. Qutudan adı çıxan ilk 5 nəfər 300 manat, ikinci 10 nəfər 200 manat, üçüncü 10 nəfər 100 manat, dördüncü 10 nəfər isə 50 manat dəyərində alış-veriş kuponu qazanacaqlar. Kampaniyanın qalibləri 6 yanvar saat 11:00-da mağazamızda təsadüfi yolla seçiləcək. Qalibləri izləmək üçün mağazamıza yaxınlaşa və ya Instagram, Facebook səhifələrimizdən canlı yayımla qoşula bilərsiniz. Avtosistem, sizi düşünərək.